Lənətə gələsən şeytan. Belə get belə. Lənətə gələsən şeytan, lənətə gələsən şeytan, lənətə gələsən şeytan. Bir dəli şeytan deyir bir canını aç. Sən get oğlanım. Bir dəli şeytan deyir bir canını aç. Cəsarət kebab bişirir, samovar, mamavar. Evin hədiyyələri. O qədər evə hədiyyə gəlibdi ki, neçə saat ustalar hədiyyələri qurub qutara bilmir. Lənət sana şeytan, lənət sana şeytan. Bir dəli şeytan deyir canını aç buraları dağıt. Uf, lənətə gələsən şeytan, lənətə gələsən şeytan. Dəli şeytan deyir canını aç buraları bir dağıt, partlat. Yaxşı, şeytan deyir canını aç. Görək izləyicilər nə deyir. Çünki şeytan sözünə uymaq istəmirəm, əziz dostlar. Şeytan deyir ki, canını aç. Amma istəmirəm şeytan sözünə baxam. İstəyirəm siz tamaşaçıların sözünə baxam. Nə deyirsiniz? Bir canını açın buraları partladaq. Cəsarət qazmaz kəsibdir. Hey, aləm qarışıb bir-birinə. Evə nələr nələr hədiyyələr. Ey, ustaların səsini eşidirsiniz. Drellərin səsini eşidirsiniz. İki dənə usta bu dəqiqə hədiyyələri qururlar. Möhtəşəmdir prosto. Şeytan məni nəsə azdırır. Dəli şeytan deyir bir canını aç. Yaxşı. Qoy tamaşaçılardan soruşum. Şeytanın sözünə baxım. Canlı yayım açım ya yox. Bax onu da görəcəm. Şeytan deyir canlı aç. Siz nə deyirsiniz əziz dostlar? Şeytanın sözünə baxım yoxsa yox?